Bacı hal-hazırda biri bəydir, biri xanımdır və düşünürəm ki, həm gənclər, həm istedadlıdırlar. Onlar hələ uğurlar qazanacaqlar həyatlarında, amma biz də onlara yardım eləməliyik ki, əlbəttə bir kanal olaraq, bir veriliş olaraq ki, onlar öz istedadlarını göstərə bilsinlər. Beləliklə, istedadlı və gənc müğənnimiz Sami Oruc. Buyursun Sami. Bitti mi? Hoş gelmişsin Sami Bey. Buyurun eyleşin. Burada, buradan keçin. Hoş gelmişsiniz. Herkesi, her birinizi. Zümrüt Hanım, salamlayıram sizi. Çok sağ olun. Hoş geldiniz. Çok sağ olun ki dəvətlədiniz. Gəlin danışaq verilişinə. Və burada əziyyət çəkən herkesi salamlayıram sizinlə bir yerdə. İnşallah ki, maraqlı veriliş alınlar. Çox maraqlı. Maşallah, enerjiniz çox gözəldir. İfa elədiniz, mahalda yerimizdə otuzdurmadı bizi. Əminim ki, mənlə bərabər tamaşaçılarımız da həm rəqs elədilər, həm zövq aldılar. Sami, xoş gəlmişsən. Sağ olun, sağ olun. İnşallah uğurların çox olsun. Çox sevinirik belə gözəl və istedadlı gənclər görəndə. Amma Sami bəy, biz sizi daha çox bir qrup var idi. Dostlar qrupundan da tanıyırıq, elə deyilmi? Bəli. Dostlar qrupunda fəaliyyətləmişik. Neçə il? 3 il. Elə özümüz yaratmışdıq Əhmədlə, 3 il yaratdıq. Artıq 3 ildən sonra dedik ki, hərəmiz soloya keçək. Belə də ayrıldıq. Əhməd, siz bir də kim var idi? Çingiz. Çingiz bir Belarus xanımla ailə qurdu, köçdü Belarusiyaya. Onu da salamlayıram, əgər baxırsa. Hə, qaçdı, getdi. Qaçdı, getdi. İtirdi biz onu, aha. Bu yaxınlarda gəlmişdi. Bir-iki günlük gəldi, oturdu bizimlə dediyi güldü, çıxıb getdi yenidə. Bəli. Amma mən bildiyimə görə belə hər şey qəşəng rəvan keçmirdi. Bir davazat da olub orada. İndi olur da, iki qardaş, doğma qardaş arasında da söz-söhbət olur. Sadəcə olaraq, qırağdakı o insanlar onu şişirtdilər, çox pis hala gətirib çıxartdılar. Amma ki, yenə də mənəm Əhməddir, dostluğumuz da elə yerindədir, çox şükür. Sami, kimin tələbəsi olmuşsan? Bax, bu sənətə gəlişin, maraqlıdır. Kiminsə
Təhsili var musiqi xeyr, təhsili? Xeyr, ümumiyyətcə musiqi təhsilim belə yoxdur. Musiqi təhsili mənim valideynlərimlə, mənim anamdan ən çox gəlib. Mənim anam qabaq el şənliklərində, Bakı toylarında, mənim anam Əmircanlıdır. Ha. Bakı toylarında Brilliant xanımla, Brilliant dadaşlarla bir yerdə toylara gedirlər. Mənim anam nağara ifaçısı olub ha. Və o musiqiçi olub. Ritmdə o nağara ritmi oxşudur ifa ilə zamanı, hə? Tank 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 ya doğru və nəsə də məsləhətləşəndə ilk dəfə mən bütün mahnıları ümumiyyətcə özüm yazıram. Özüm, söz musiqi. Nəinki tək özümə, bu günə kimi çox şükür Faiq Ağayevdən tutmuş, Rəhim Rəhimlidən tutmuş, Namiq Qaraçıxurludan tutmuş, hər kəsə mahnımı vermişəm. Rəqsanə xanım, hər kəs oxuyur, Çingiz Mustafayev. Ona yaxşı. Yəni amma onlara verməmişdən əvvəl ilk öncə anama göstərim. Bax, belə bir şey yazmışam. Nəyisə bəlkə cümlədə səhvim ola bilər, bəlkə musiqidə nə səhvim ola bilər. İlk anamın xeyir duasını alıb, sonra yönəldirəm müğənniyəm. Nə yaxşı hal olsun. Hansı mahnılarda olan ifa elədi? Məsələn, Zamiq Hüseynov o mahnısı. Ol, gözəl mahnı. Sonra Faiq Ağayev nağıl mahnısı. Nağıl. Rəhim Rəhimli Hansı gözlərim. Faiq Ağayevin hər nəfəs aldığında. O, çox qəşəng mahnıdır o. Siz yazmışsınız. Bəli. Sonra Rəhim Rəhimli gözlərim. Gözlərim. Namiq Qaraçıxurlu Şirin Mama mahnısı. Yəni, İndi niyə onlara verirsiniz? Özünüz ifa eləmirsiniz. Sadəcə olaraq bir ara istəyirdim ki, yəni məndə çox mahnı var, hədsiz. Evdə bəlkə bir 300-ə yaxın mahnı var ki, hər gün demək olar yazıram, baxıram, araşdırıram, hər biri də kompüterimdədir. Baxma da, deyirəm, bəlkə gələcəkdə söz yaza bilmədim. İndidən yazım atım ki, nə vaxt lazım olunca götürüm, oxuyum. Bəs Maral Sami, bax, sən özün deyirsən ki, mən kiminsə özümə mahnılarda ifa edirəm və kiməsə verirəm. Bax, olar ki, də çevrilir də. Bəli, qrupun özünün bütün mahnıları mənimdir. Məsələn, qrupda sən demə, nə, bütün o mahnılarda amma sözləri mənimdir. Musiqisi Əhmədin idi, sözləri mənim idi. Bəs, bax, görürsən ki, bu sənin mahnılarından digərlər populyarlıq qazanır, daha çox sevilirlər. Sevinirəm. Niyə? Sevinirsən. Sevinirəm. Yəqin ki, pul alırsan da buna görə. Bugünə kimi, mən məsəl üçün elə bir sənətkarlardır ki, məsələn, Faiq Ağayevdə mən necə pul alım, almaram. Yəni, bu mənə üçün bir fəxirdir ki, o cür insan mənim mahnımı oxuyur. Bu mənə müsbətdir. Müsbətdir. Deyir ki, adı və işlə ki, sonra adın sənə işləsin. Anladım. İndi biz qısa araya ayrılacaq. Ondan sonra isə davam edəcək. Çox maraqlı məqamlara toxunduz və növbəti qonağımız bu studiyada olacaq. Qısa ara. Moni Xalça Yuma Mərkəzində xalçaların yuyulması 1 kvadrat metr 1 manat 50 qəpik. Telefonlar 012 409 1515 409 2020. Hər kəsin ürək doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyes 5 diyes yes yığın. Baxsel, bax nələr mümkündür. Ailəsinin dağıldığını iddia edən Aygünün növbəti verilişdə verdiyi digər məlumatlar verilişin aparıcısını dəhşətə gətirdi. O düz idi mi o? Açıqlayaq onu. İcazə versən, mən deyim onu. Biləntinə mənə söz. Mən də belə mat qaldım, inanmadım. Müharibə ilə buradan başladım. Sən danışarsanız, oy ol. Həqiqətən düz deyirəm. Utanmadan, çəkinmədən mənim üzümə. Artıq evlənmişsən? Mən evlənmişəm, sənə nəyə? Neçə vaxt ayrılmışsan? Mən ayrıldım, 1 il 4 aydır. Aygünün keçmiş həyat yoldaşı bu ittihamlara nə cavab verəcək? Daha ətraflı, bugün saat 13:00-da çıxış yolu Afət Rahil qızı ilə. Nəvələrini anasından ayırıb uşaq evinə atan qaynana. Vicdan yaxşı şeydir də. Sənə deyir kimi bu pulu mən almışam. Onun qaynanası çox gözəl bilirmiş ki, qızının belə deyək də psixoloji problemləri var. Üç övladı, dörd evi olan anaya sahib çıxan olmadı. Mənim evimi niyə satdı?
diye beni küçelere saldı. Kız evladı olduğuna göre imtina olunan 4 uşağı anası Dürdane niye studiyamıza üst tuttu? Kız evladı olduğum için atıp çıkıp gedir. Şikayetçi ekspertleri karşı karşıya koydu. Məsuliyyetsiz atanın üzü isim Mehriban. Hanı uşağı saklayıp? Uşağı saklayıp da neyini bu? Yok indi hanı. Qısa aradan sonra yenidən sizinlə bərabəri və bura hal-hazırda çox gözəl bir xanım gələcək, gözəl səsi olan gənc müğənnimiz Nigar Şakir qızını dəvət eləmək istəyərdim. Buyursun Nigar xanım. Bravo! Çoxsa Nigar, xoş gəlmisiniz, buyur əyləş. Nigar çox gözəl mahnıdır, yeni mahnıdır, hə? Bəli. Məhz ifaçısı sizsiniz, hə? İlk öncə təşəkkür edirəm dəvət üçün, minnətdaram hər birinizə, sizə xoş gəlmişsiniz. Şad oldum sizin verilişinizdə qonaq olmağım üçün. Və bu mahnı mənim dəyərli müəllimim, bizim professorumuz, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin kafedra müdürü, həm bizim müəllimimiz Yalçın Rzazadənin mahnısıdır. Çox gözəl mahnı. Çox köhnədən bir mahnıdır. Bunu biz, yeni aranjımandır, yeni ifa olmaq. Bəli, özünün izni olmaqla, özünün halallığı yəni olmaqla bu mahnını aldıq, aranjıman elədik. Çox sağ olsun. İcazə verdi. Çox gözəl ifa eləmişsən, hal olsun sənə. Bir şey var da, yəni ki, bunu yaşada bilirsənsə, məsələn, mən sən ifa eləyə Samir, bir şey düşündüm ki, Nigar xanım ifa eləyə düşündüm. Var əhval-ruhiyyə verir mahnı, bu da çox önəmlidir. Var insanı düşündürən, yəni ki, hansısa bir hisslər aparan. Yəni ki, sən mahnı mükəmməl ola bilərdin, amma sən onu elə ifa eləyə bilərdin ki, tutalım, doğrudan mı? Yəni ki, o hissi ötürə bilməzdin, amma o hissi ötürə bildi, elə deyilmi, sən mi? Bacardığımı eləmişəm, çalışdığımı, çünki Yalçın müəllim biraz bu ifa cəhətdən, mahnıların aranjmanı cəhətdən çox kaprizli insandır. Yəni, hər aranjmanı, hər ifanı da bəyənmir. İnanınız, bu mahnı elə dəfələrlə aranjman olunub, yəni bu hər hansısa bir hissəsi gətirmişəm, dinlətmişəm, bu yeri necədir, o yeri necədir. Axırda sağ olsun, təşəkkür edirəm. Axırda bəyəndi. Hə, öz halallığını verdi və özünün izni ilə bu mahnı ərsəyə gəldi. Nə yaxşı. Bəs Yalçın müəllim repertuarına başqa hansı mahnıları çox mahnılar var. Yalçın müəllim repertuarının hal-hazırda bir iki dənə də mahnı var ki, heç eşidilməyib. Yəni, əvvəldən olan mahnılardır ki, onu yenidən nəfəs vermək lazımdır. Sağ olsun, Yalçın müəllim dəstək olur gənclərimizə. Kömək eləyir. Yəni, mən bildiyimə görə biraz çətin o mahnılarını oxumaq, çünki möhürünü qoyulmuş bir mahnılardır. Həm mahnılarını oxumaq çətin, həm tələbəsi də olmaq böyük bir məsuliyyət tələb eləyir. Biz çox şey öyrənmişik ondan. Nə yaxşı. Təşəkkür eləyirəm ona. Bəlkə də buradan izləyir bizi. Mən minnətdarlığımı bildirirəm ona. Çox sağ olun. Doğrudan da Yalçın müəllim bizim magikanlarımızdan biridir, sonuncu magikanlarımızdan biridir. Və Allah ona ömürcan sağlığı versin. Doğrudan da bütün mahnılarına möhürünü qoyub və hansı mahnılarını, biri var Sami yeni mahnılar yazır və Samidən başqa olar heç kəs ifa eləmir, yəni ki ondan öncə ifa olunmadığına görə o rahatdır çünki təqdimatı onundur. Amma biraz riskli bir şeydir, elə deyilmi? Başqasında Sami necə fikirləşirsiniz? Bəli, hətta bir də mən sözü musiqisi mənə aid olan bir mahnı vermişdim Rəhim Rəhimliyə oxumuşdu. Ondan sonra elə oldu ki 2 ildən sonra özüm oxumaq istədim, amma qorxa-qorxa oxudum ki birdən də nəsə olar. Hər dəfə YouTube-a qoyanda, hər dəfə kommentdə oxurdum, görüm bəlkə pis nəsə yazılmadı. Nə yazmışlar? Yox, pis bir şey yazılmamış. Flankes bundan daha yaxşı oxuyub və yaxud da flankesdə daha yaxşı alınıb. Yox, bu ikinci oxuyan daha yaxşıdır. Olur elə, fikirlər olur. Aha, bəs siz də hələ qoymamışsınız YouTube-a, yerləşdirir misiniz? Yerləşdirmişik, amma hələ ki, yəni hələ bir söz yazan olmayıb. Yazmayıb, hə? Nə yaxşı. Mən komitlər, yəni ki, tez-tez gözü keçir, nəzərə keçirirsiniz. Arada olur, arada olur. Nigar, bitirmişsiniz, hələ oxuyursunuz? İnşallah bu ili bitirirəm. Bu ili bitirəcəksiniz, inşallah. Yəni ki, hələ qarşıda bir ömür var, inşallah. Bəli, bu mahnıya klip də istəyirik may ayına. İnşallah ki, qismət olsun. İstəyirəm elə Yalçın müəllimin özü də klipdə göstərilsin, canlansın. Bir duet ola bilərdi, hə? Maraqlı.
Ola da bilər, amma Yalçın müəllim mənə dedi ki, mən bu mahnını ifa eləmişəm. Mən istəyirəm ki, bu solo sənin ifanda olsun. Hı. Amma başqa bir mahnı var ki, indi hal-hazırda o sürprizdə o mənə söz verib ki, sir olsun. Aha, ona görə də deyə bilmərəm. Bir mahnı var ki, ikimiz bir yerdə onu inşallah duet kimi hazırlayacaq. Yaxşı, bax, Nigar bura gəlmişsən. Hı. Mənim də indi istəyirlərim vardı, yəni aparıcıyam. Hı. Bax, canlı-canlı səndə gözəl bir, çox lazım deyil, biraz zümzüm eləyə bilərsən. Yəni istəyirsən başqa repertuarından olan hansı bir mahnı? Başqa repertuarından. Əlbəttə ki, buyurun. Keçdiyim bütün yollar qəlbimdən gəlib keçir, gözlərim bu dünyaya sevilməyi öyrədir, kipriklərinlə qoru, saçlarınla yaşıl yat, amandı yad baxışla gözəlliyin daşına. Ürəyimi atsam da, öz eşqimi atmaram. Ürəyimi atsam da, öz eşqimi atmaram. Sənə olan sevgimi sənə də alçaltmaram. Sənə olan eşqimi sənə də alçaltmaram. İndi belə eləyək, burada məncə kövrələnlər də oldu, amma Nigar, sən bura tək gəlməmişsən, hələ deyil mi? Hələ. Ananla gəlmişsən, yeri gəlmişkən bütün anaları da əllərini öpürəm, sizi də əllərinizə öpürəm. Ana orada əyləşib, Nigar xanım. Çox olsun. Bəli, Nigar xanım anası əyləşib orada və çox həyəcan keçir və Nigar bu mahnını oxuyanda hətta ananın gözləri doldu və nə qədər gözəl. Həmişə belədir. Həmişə. Hər zaman belədir, mama həmişə belədir. Təşəkkür edirəm mamaya. Mamanın əziyyəti çox olub üstümdə. Allah ona can sağlığı versin, uzun ömür versin. Demək olar ki, mənim bu səviyyəyə gəlməyimdə, bu adı qazanmağımda, bu yerləri, bu nailiyyətləri əldə eləməyimdə anamın çox-çox böyük zəhməti olub. Yəni, deyərdim ki, həm maddi, həm mənəvi cəhətdən, yəni bu sənətdə mənə anam yardım eləyib, anam kömək eləyib. Allah başımızın üstündən əsk eləməsin. Amin. Öpürəm bağrımı. Yəni gözləri doldu, mənim də gözlərim doldu. Deyirəm, ağlatmayacağım. Ama həssas bir yerdir hər bir insanın həyatında. Bayaq verilişdən hələ başlamamışdan öncə arxada biraz bu mahnı seçimində problem yaşanmışdı. İnanınız, məndən çox o həyəcan keçirirdi. Ki, Allah ömür versin gözəl anamıza. Sağ olun. Sami, sənə bir gözəl ifa istəyək mi hal-hazırda? Yeni mahnımdır. Dünən çıxartmışam mahnını. Mahnının adı Rəssamdır. Aha. Tanıyarsınız bəlkə, rəssam var, dünya çempionumuz Nizar. Onun hələ atası da rəssamdır, aktyor da həm də, inşallah istəyirəm elə onun klipi bu yaxında çəkilir, Nizar çəkiləcək o klip. Aha, yəni klip çəkəcəksiniz inşallah, bəli, yeni klipiniz olacaq. Yeni mahnıdır, adı rəssamdır, inşallah özüm yazmışam, qiymətləndirərsiniz. Buyurun, dinləyək sizi. Adam istəmir, bitsin, Sami, buyur, çox sağ ol, doğrudan da elə maraqlı ritimlər var mahnılarımın, maşallah, çox gözəl mahnıdır. Yenidir dedin. Yeni mahnıdır, dünən elə. Tarkana da bənzədirlər, hə, sənin belə bir məqamlar da var. Olu, bən çox, həmişə verilişlərə gedəndə həm birinci elə o sualı verirlər, amma... Mən anaxırdım. Amma əstəğfurullah, amma yəni həmişə də deyirəm ki, kəş onun sənətinə bənzəmək daha yaxşıdır. Heç olmasa 1%-ı da, yəni düzdür, onun zirvəsinə çatmaq çox böyük bir şeydir. Amma istəmək lazımdır. Bəli. İstəmək lazımdır ki, gedəsən irəli. Nə zaman olacaq inşallah klip? Klip bir ay ərzində artıq çəkilməlidir. Samir Qulamov çəkir, film kimi çəkiləcək. İnşallah ki, yaxşı. Bu mahnının bu ritmi belə şeylər uyğundur. Şərqə uyğun. Maral, inşallah olar. Bu məqamda bir də sual da vermək istəyirəm. Baxın, Allah qoysa meydana, yəni ki, Nigar xanım da gəlir, yəni ki, artıq 4-cü kursu bitirir. Sami bəy də neçə illərdir bu sənətdədir. Bax, rəqabət çoxdur, elə deyilmi? Gənc ifaçılarımız çoxdur. Artıq gənclərin arasında sözünü demiş insanlar da var ki, artıq populyardırlar, sevirlər, fanatlar var. Qorxmursunuz bu rəqabətdən? Birinci kimi cavab edir? Nigar, buyur, sən cavab ver. Mən deyərdim ki, sizin sözünüzə qüvvət, yəni aşırı dərəcədə çoxdur bu dəqiqə hal-hazırda, yəni ifa eləmək istəyən, yəni ifaçılarımız bəziləri həqiqətən də ifa eləyir, bəziləri də ifa eləmək istəyirlər.
Lakin bəzi nüanslar var, bəzi səbəblər var ki, məsələn, mən elə ifaçılar, elə müğənilər tanıyıram ki, həddən ziyadə çox istedadlıdırlar. Çox gözəl potensialları var, gözəl səs imkanları var. Sadəcə bəzi səbəblərdən çox efirlərdə görsənə bilmir, çox PR oluna bilmir. Yəni, bu sənətdə PR olunmaq, tez-tez efirlərdə görsənmək, ən azından fotosesiyalar tez-tez olunmalıdır. Ən azından bir aya bir 2-3 mahnın işi üzü görməlidir ki, gündəmdə qalasın və səni daha çox simanı tanısınlar. Mən özümə görə, yəni öz potensialıma əminəm, öz səsimə güvənirəm. Ən azından mənə müəllimim qiymətimi verib, məni ilk dəfə o universitetə qəbul olarkən qabiliyyət imtihanı deyilən bir şey var bizdə. Yəni, biz qabiliyyət imtihanı vermişik, orada məni bəyənib ifamı, mənə qiymət qoyub. Sonra da müəlliminiz olub, yalçın müəllim. Bəli, mənim müəllimim olub. Orada bizim öz seçimimiz idi. Qarşımıza müəllimlər, siyahılar qoymuşdular. Mən yalçın müəllimi seçdim. Sağ olsun. Yəni, o mənə qiymət veribsə, yəni, ən azından mən özümə güvənirəm ki, ən azından arxaya çöndüyümdə bir geridə bir sənət var, bir yol var ki, o yolla gedirik. Tada! İndi hər axında daha da təravətli olacaq. Əladır, ancaq Brevdə daha asan üsul var. Yeni nəsil Brev güc aktiv. İç hissəsi 40% daha intensiv olan ətir yayımı ilə. Son axına qədər təmizliyi və intensiv təravət üçün. Çox sağ ol. Yeni Brev güc aktiv ətir yayımı ilə. Lepidi Maxilie Provence reseptləri. Səhəri xoş əhvalı başlamaq lazımdır. Mənim reseptim Lepidi Maxilie duş gelidir. O, tərkibindəki Provence gülləri və meyvələrinin cövhəri sayəsində dərini yumuşaq edir. Yüksək əhvalını paylaş Lepidi Maxilie ilə birgə. Bütün saç tipləri üçün Provence-ın gözəlliyi reseptləri. Lepidi Maxilie, öz şampununu seç. Hər kəsin ürəyi doludur. Vaqif toyuna hazırlaşır. Lətafət xala tələbə qızını fikirləşir. Talıb dayı şəriki ilə ətraflı danışmaq istəyir. İndi onlar ürəklərini rahat boşaldacaqlar. Çünki bölgələrdə yeni doğma tarifi ilə danışıqlar 3-cü dəqiqədən sonra pulsuzdur. Qoşulmaq üçün ulduz 138 diyez 5 diyez yes yığın. Bax sel, bax nələr mümkündür. Nəvələrini anasından ayırıb uşaq evinə atan qaynana. Vicdan yaxşı şeydir də. Sənə deyir kimi bu pulu mən almışam. Onun qaynanası çox gözəl bilirmiş ki, qızının belə deyək də psixoloji problemləri var. Üç övladı, dörd evi olan anaya sahib çıxan olmadı. Mənim evimi niyə satdı? Niyə məni küçələrə saldı? Qız övladı olduğuna görə imtina olunan dörd uşaq anası Dürdanə niyə studiyamıza üst tutdu? Qız övladı olduğum üçün atıb çıxıb gedib. Şikayətçi ekspertləri qarşı-qarşıya qoydu. Məsuliyyətsiz atanın üzr istəyirəm, mehriban. Hanı uşağı saxlayır? Hansı uşağı saxlayıbdır da, neyini bu? Yox, indi hanı? Xalq artisti Məleykə Əsədovanın ev gördüsündəyik. Türkiyədən gələn serial təklifindən danışdı. Ay, məni ora çağırdılar, mən qaçım çəkilim, bura çağırdılar, o filmə çəkilim, elə olmaz. Onu kaprizli aktrisa hesab edənlərə cavab verdi. Kaprizli deyiləm əslində, sənətimə görə belə edirəm. Haqqında dedikodu yaradanlara nələr dedi? Varam, var olduğum üçün də təbii ki, danışıq ola bilər. Bu bazar saat 11:00-da, ev gördüdə. Qan davası səbəbi ilə başlayan mübarizə. Əhməd! Yaxşı, sən atəş açan adamı gördün? Eşitdim, yaxın günlərdə oğlun əfsanadan çıxır. İndidən atasının qəbrinin yanında bir qəbirdə qaz. Axtardığı adamın bacısına aşiq olan bir gəncin hekayəsi. Gedək Həsən dayıya, xəbər verək, qəbrimizi kəssinlər. Böyük and bu axşam saat 19:30-da. We'll be right back.
Mən əslində rəqabəti çox sevirəm. Hətta görsəm rəqabət yoxdur, mahnı yazıb verirəm ki, rəqabət olsun. Çünki tənbəllikdir. Rəqabət olmayanda oturursan ki, amma ki bir-bir mahnı çıxaranda fikirləşirsən ki, uca artıq başlayırsan işləməyə ki, necə yəni bu bunu çıxarıb mən bundan yaxşısını çıxara bilmərəm. Çıxarırsan, fikirləşirsən, yazırsan, işləyirsən, elə bir şey ortaya çıxarırsan ki, o ondan daha üstün olsun. Ona görə rəqabəti daha çox sevirəm. Hər bir işimdə rəqabət olmalıdır. Olmasa yoxsa mən tənbəllik edərəm. İnkişaf olmayacaq. Bəli. Lap yaxşı. Mən sizə uğurlar arzulayıram. Sami, çox sağ ol gəldiyinə görə. Sağ olun. Siz sağ olun dəvətinizə görə. Gözəl ifalarına görə doğru əhvalımız çox yaxşı oldu. Və Nigar, sənə uğurlar arzulamaq istəyirəm. Təşəkkür edirəm. Biz hər zaman gənclərə dəstək ayırmaq olaraq və verilişimizə də fərqli verilişimiz olduğuna görə bax gənclər görmək çox sevinir. Çünki elə özüm də gəncəm, elə mənim də hər şey qarşıdadır. O da ki, rəqabət çoxdur. Çalışaq ki, bizə baxsınlar. Ona görə də gözəl Nigar, sən də gözəl ifa istəyək. Minnətdaram, mən də sizə təşəkkür edirəm. Çox xoş bir xanımsınız. Çox sağ ol. Gözəl simanız var. Təşəkkür edirəm hər birinizə. Xoş sözlər üçün minnətdaram və buyurun, gözəl ifanızı eşidək. Sonra sarı olacaq. Bəli, əziz tamaşaçılarımız, növbəti qonağımı dəvət eləmək istəyərdim bu studiyaya. Yeri gəlmişkən, mən əminəm ki, bütün tamaşaçılarımız